Ağakərimoğlu İbrahimov 1988-ci il fevralın 7-sində Ləsuvar rayonunun Əlabad kəndində anadan olmuşdur. 2005-ci ildə Şəhid Malik Piriyev adına Əlabad kənd orta məktəbini müvəffəqiyyətlə bitirmiş və 2006-cı ilin mart ayında Ləsuvar rayonu hərbi komissarlığı tərəfindən həqiqi hərbi xidmətə çağırılmışdır. Əskəri xidməti daxili qoşunların ən sayılı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirmişdir. Həqiqi hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurmuşdur. Bir müddət mülki işlərdə işlədikdən sonra 2009-cu ildə avqust ayında yenidən gizir hərbi xidmətdə çalışmağa başlayıb. Bir müddət sonra öz arzusu ilə cəhd kölgəsindəki hərbi hissələrin birində xidmətə başlayıb. 2010-cu ilin iyun ayının 18-də 23:30 radələrində Gizir Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçərək Ermənistan silahlı qüvvələrinin çox sayda əsgər və zabitinin gözlənilməz birinci həmlədə məhv etdi. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saatdan artıq döyüşmüşdür. Qaranlıq vaxtı ona bata bilmədilər. Yalnız hava işıqlananda mübariz snayzerlə vurmuşdular. Ermənilər hətta onun ölüsündən belə qorxurdular. Buna görə də əllərini bağlamışdılar. Bu hadisə erməniləri şoka salmış və mübarizin hücumunun sarsıdıcı olduğunu etiraf etmişlər. Mübariz İbrahimov əsr qəhrəmanlıq rəşadəti göstərmişdir. Mübariz İbrahimov qeyri-bərabər döyüşdə vətən uğrunda öz torpaqlarında qəhrəmancasına həlak olmuşdur. O, Azərbaycan torpağı uğrunda göstərdiyi qəhrəmanlığa ermənilərin yaddaşında silinməz bir iz qoymuşdur. 27 oktyabr 2010-cu il tarixində Dövlət Komissiyasının beynəlxalq təşkilatlarla apardığı səmərəli danışıqlar nəticəsində 18 iyun 2010-cu il tarixində şəhid olmuş Azərbaycan hərbiçi İbrahimov Mübariz Ağakərimoğlunun meydi 6 noyabr 2010-cu ildə qarşı tərəfdən alınmışdır. Şəhid Gizrə Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətlərinə və göstərdiyi rəşadətə görə Prezidentin sərəncamı ilə Milli Qəhrəman Mübariz İbrahimov adı verildi. Biz Mübariz İbrahimov və onun kimi bütün torpaqlarımız uğrunda canından keçmiş şəhidlərimizlə fəxr edirik və qürur hissi ilə onların xatirəsini həmişə ürəyimizdə yaşadacağıq. Atama və anama məktub. Canım, atam və anam. Məndən sarı darıxma. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik sapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəyəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəyək yerinə yetirək. Çoxlu səbəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. Barıt, qorxudur, o yollar, o yollar. Səni besləmək,
Cephe dostlarımız unutmaz bizi.